Mingəçevir şəhər ərazisində fərdi yaşayış evinin həyətyanı sahəsindən ümumi dəyəri 13 min manat olan 130 top kabelin uğurlanması barədə polis şöbəsinə müraciət daxil olub. Keçirilən əməliyyat nəticəsində həmin cinayət hadisəsini törətməkdə şübhəli bilinən Mingəçevir şəhər sakinləri, əvvəllər də uğurluğa görə məhkum olunmuş Ənvər Paşa Qasımov, Elvin Şirəliyev və Səməd Əliyev şübhəli şəxs qismində saxlanılıb. İstintaq zamanı müəyyən edilib ki, əvvəllər zərər çəkən şəxsin evində fəhlə işlədiyi üçün kabellərin yerini bilən Ənvər Paşa Qasımov bir neçə dəfə həmin ünvana oğurluq məqsədi ilə daxil olub. Sonuncuda isə daha çox qazanc əldə etmək üçün bu işə öz dostlarını da cəlb edib. Gecə saatlarında, hansısa 2-dən 3-dən sonra gedib girirdim həmişə. Dəfələrlə də, yəni bir neçə dəfə. Yəni, axırın zəfə girdim Məhmet Ərəfələrdə 2 nəfər tanışım olub. Onları da kömək eləmək məqsədindən özümdən aparmışam. Oğurladım, əridib misk metalon kimi aparıb vermişəm. Qıraqda əridib, yandırıb, misk kimi aparıb təqdim vermişəm. Ət məsələsi də ona da həmişə kimi, gecə hadisəsi 4-5 arası səhərə yaxın deyək də, süb sağa getmişəm. Haradasa 30 kiloya yaxın təxminən ət olub. Onun da ki, öz mənafiyim üçün istifadə eləmişəm. Davam etdirilən tədbirlərlə Ənvər Paşa Qasımovun daha bir cinayət əməlinin üstü də açılıb. Belə ki, onun şəhər ərazisindəki qəssab dükanından da oğurluq etdiyi məlum olub. Faktla bağlı Mingəçevir Şəhər Polis Şöbəsində cinayət işi başlanılıb, istintaq əməliyyat tədbirləri davam etdirilir.